Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Özünü jurnalist kimi təqdim edən, hamının çox yaxşı tanıdığı dırnaqarası məşhur Bayram Hacıyev həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Məlumatda deyilir ki, özünü peşə fəaliyyətini həyata keçirən media nümayəndəsi qismində qələmə verən Hacıyev Bayram Nazimoğlu, Səhiyyə Müəssisəsinin direktoru barəsində Facebook sosial şəbəkəsində və Hacıyevə məxsus olan Sizin TV Az və Vətəndaş Bayram Hacıyev adlı səhifələrində yerləşdirilmiş, həqiqətə uyğun olmayan, nüfuzdan salan video materialların silinməsi və gələcəkdə bir daha belə paylaşımların edilməməsi müqabilində həmin şəxsdən müəyyən məbləğdə pul vəsaitini tələb etməsi barədə daxil olmuş məlumat əsasında Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində tərəflərindən təxirə salınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib. Əməliyyat tədbiri zamanı Bayram Hacıyevin tibb müəssisələrinin rəhbər vəzifəli şəxslərindən onların yaxınları vasitəsilə 2000 manat pul vəsaitini əvvəlcədən təyin etdiyi Bakı şəhəri Nərmanov rayon ərazisindəki görüş yerində olarkən cinayət başında yaxalanıb. Hacıyeva Cinayət Məcəlləsinin 182.2.2 maddəsi ilə cinayət işi açılıb və barəsində həbs qəti imkan tədbiri seçilib. Rasim Məmmədovun saxlanma səbəbi bəlli oldu. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, vətəndaş Rasim Məmmədovun 2021-ci il sentyabrın 17-sində Sumqayıt şəhərində yerləşən Azmetal MMC-yə gələrək heç bir əsaslı səbəb olmadan oranın direktor müavini Ramiz Hüseynovun ünvanına nalayiq söyüşlər söyüb və çölə çıxmasını tələb edib. Hüseynov həyətə düşdükdən sonra Rasim Məmmədov təkrar olaraq onun ünvanına nalayiq ifadələr işlədi və əlindəki mobil telefonla MMC-nin ambardarı Sabir İsmayılovun baş nahiyyəsinə 3 dəfə zərbə vuraraq ona müxtəlif dərəcəli bədən xəsarəti yetirməklə qərəzli huliqanlıq hərəkətləri edib. Faktla əlaqədar Sumqayıt Şəhər Polis İdarəsində müvafiq araşdırma aparılıb və araşdırmanın nəticəsinə uyğun olaraq Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə cinayət işi başlanılıb. Fevralın 3-də Rasim Məmmədov qeyd olunan cinayət əməlini törətməkdə şübhəli bilinərək saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Mişlənin keçmiş icra başçısı William Hacıyevin növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə prosesində İmişli rayon icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Rahim Zahidov və İmişli rayon icra hakimiyyətinin memarlıq tikinti şöbəsinin müdiri Nazim Rəsilov dindiriliblər. Hüquq şöbəsinin müdiri Rahim Zahidov deyib ki, William Hacıyev ona nə tapşırıq verir isə onu yerinə yetirirdi. Müqavilələri hazırlayıb təsdiq edirdi, torpaq, mənzil, tikinti icazə almaq, torpaq təyinatını dəyişmək istəyən vətəndaşları mühasibatlığa yönləndirirdi. Zahidov bildirib ki, William Hacıyevin işlədiyi dövrdə kifayət qədər qanunsuzluqlar olub, lakin o buna münasibət bildirib etiraz edə bilmirdi. Əgər etiraz etsəydi, işini itirəcəkdi. Zahidov bildirib ki, torpaq sahələri, mənzillərin alınması üçün vətəndaşlar pul verirlər. Pul otaqların sayına görə alınırdı. 2 otaqlı mənzil üçün 10.000, 3 otaqlı mənzil üçün isə 18.000 pul tələb edilirdi. Vəkil deyib ki, vəsait alındıqdan sonra sənədləşmə işlərini aparırdı. Məhkəmədə dindirilən digər şahid memarlıq tikinti şöbəsinin müdiri Nazim Rəsilov isə deyib ki, vəzifəsinə uyğun olaraq rayonda aparılan təmir tikinti işlərinə nəzarət edib. Tikinti işləri ilə bağlı sənədləri William Hacıyevə təqdim edib, icazə sənədləri yazılıb, imzalanırdı. O deyib ki, tikinti üçün tələb olunan məbləği William Hacıyev özü təyin edirdi. Bütün işlər isə rüşvət üzərində qurulurdu. Əgər rüşvət alınmasa, sərəncam verilmirdi. O deyib ki, görülən işlər şişirdilmiş şəkildə göstərilirdi. Keçmiş icra başçısı isə şahidlərin ifadələri ilə razılaşmayıb. Hacıyevin müdafiəçiləri məhkəmədə vəsadət qaldıraraq şahid Rahim Zahidovun istintaqa cəlb olunmasını tələb ediblər.
Müdafiəçilər bildiriblər ki, onun dedikleri doğrudursa deməli, Zahidov özü də rüşvət yığılmasında və digər qanunsuz əməllərdə şərik olub. Növbəti məhkəmə prosesi fevralın 7-sinə təyin edilib. Bu görüntülər 13 nömrəli marşrut xətti üzrə hərəkət edən avtobusda çəkilib. Avtobus dayanacaqda olan vaxtı sürücü körpənin dayanmadan ağladığını görüb və valideynlərin icazəsi ilə onu sakitləşdirmək üçün qucağına alıb. Görüntülərdən də aydın olur ki, bu sürücü də alınıb. Körpə həqiqətən də sakitləşib və əhvalı yaxşıdır. Bəs həmin o sürücü kimdir? Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri May Sağayev sürücü barədə mətbuata açıqlama verib. O deyib ki, həmin o qayğıkeş sürücü Oqtay Novruzovdur. Onun bu cür qayğıkeş olmasına və körpəyə belə həssas yanaşmasına səbəb isə 6 övladının olmasıdır. Ağayev bildirib ki, müntəzəm marşrut xətti üzrə avtobus sürücüsünün təlimatına aid bir hal olmasına baxmayaraq, sürücünün xidməti vəzifəsini yerinə yetirərkən göstərdiyi nümunəvi hərəkət təqdirə layiqdir. İŞİD lideri Əbu İbrahim Əl-Haşimi Əl-Qureyş öldürülüb. Bu barədə məlumatı ABŞ-ın prezidenti Joe Biden verib. O deyib ki, Suriyanın şimal-qərbində keçirilən əməliyyat zamanı ABŞ hərbi qüvvələri İslam Dövləti terror təşkilatının rəhbərini öldürüb. Biden keçirilən hərbi əməliyyat zamanı ABŞ hərbiçilərindən heç kəsin xəsarət almadığını bildirib. Məlumatlara görə IŞİD lideri özünü bomba ilə partladıb. Bombanın partlaması nəticəsində qadınlar və uşaqlar da həlak olub. Əməliyyat isə Türkiyə ilə sərhəd yaxınlığında yerləşən İdlib vilayətində keçirilib və 2 saat davam edib. Vaşinqton Ukrayna ətrafında gərginliyin artmasına cavab olaraq Avropaya hərbi qüvvələr göndərib. Bu barədə GBC telekanalı məlumat verib. Telekanalın yaydığı məlumata görə Şimali Karolina ştatındakı Fort Bragg hərbi hissəsindən ABŞ ordusunun 2000-ə qədər hərbiçisi G-17 Globemaster təyyarələri ilə Avropaya uçub. 1700-ə qədər hərbiçi Polşada yerləşdiriləcək. Digərləri isə müvəqqəti olaraq Avropada məskunlaşdırılacaq. Lakin bütün bunlara baxmayaraq ABŞ ordusunun bir nəfər də olsun hərbiçisi Ukraynada yerləşdirilməyəcək. Məsələyə münasibət bildirən Rusiyanın Avropa Birliyindəki daimi nümayəndəsi Vladimir Çijov deyib ki, ABŞ hərbiçisinin Avropaya göndərilməsi Kiyevdəki qızğın başları Donbas ətrafındakı vəziyyəti güc yolu ilə həllinə həvəsləndirir. Ermənistanın prezidentliyə namizədi Vahang Xaçaturyan Ermənistan İctimai Televiziyasına maraqlı açıqlamalar verib. O deyib ki, Ermənistan, Azərbaycan və Türkiyə ilə əminamanlıq şəraitində yaşamalıdır. Xaçaturyan eyni zamanda müxalifətin Ermənistanı sülhə məcbur edirlər tezisinin də artıq köhnəldiyini bildirib. Onun sözlərinə görə, Ermənistan vətəndaşları anlamalıdırlar ki, sülh həyat və inkişaf üçün yeganə seçimdir. Xaçaturyan bildirib ki, Ermənistan çox güclü olsa belə sülhə can atmalıdır. Başqaları ilə münasibətlərdə bunu əldə rəhbər tutmalıdır. Xatırladaq ki, Ermənistanda prezident seçkiləri bu ilin martında keçiriləcək. Parlamentin 65 deputatı Xaçaturyanın namizədliyini irəli sürüb. Və sonda fevralın 5-ni olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah şimal qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu isə Abşeron yarımadasında gecə 2-4, gündüz 5-7, Bakıda gecə 2-4, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar və qar yağacaq. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 2-6, gündüz 0-2 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.